Ləbatrayön mərkəzi xəstəxanasında vətəndaşların sosial təminat məsələləri ilə bağlı öhdəliklərin yerinə yetirilməz zamanı vəzifə saxtakarlığılarına yol verməsi barədə daxil olmuş müraciət əsasında Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə başları tərəfindən təxirəsalmaz əməliyyat axtarış tədbirləri keçilib. Baş Prokurorluğun mətbuat xidmətindən azvision.az-ərlən xəbərə görə ilkin əməliyyat tədbirləri ilə qeyd edilən tibb müəssəsəsinin pediatriya şöbəsinin həkim pediatri Şükurov Emil Zakir oğlu nun Əliterdizlərinin təyin olunması və pensiya təyinatı ilə qədər ayrı-ayrı vətəndaşlara məxsus xəstəlik tərcisləri və digər tibbi sənədlərin həqiqi məzmununu təhrif edərək saxtalaşdırılmasına, həmin sənədləri xəstəxananın həkim məsləhət komissiyasına təqdim etməsinə bu yolla da onlara qanunsuz əsaslarla sosial müavinətin təyin edilməsinə şərait yaratmasına əsaslı şübhələr məyindilib. Qeyd edilən faktlar üzrə Cinayət Məcəlləsinin 38.1 vəzifə səlahiyyətlərindən sui-istifadə Və 313-cü vəzifə saxtakarlığı maddələ ilə cinayət işi başlanıb. Hazırda iş üzrə əhmiyyət kəsb edən digər halların aşkar edilməsi və qanunsuz hərəkətlərə yol vermiş şəxslərin məsuliyyətə cəlb edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir. Əmək və əhalinin sosial müdafiə nazirliyinin tabelindəki Dövlət Tibbi Sosial Ekspertizə və Reabilitasiya Agentliyi tərəfindən 2022-ci ilin yanvar-iyul ayları ərzində 38900 şəxsə əlidiy təyin edildi in sabah.az xəbər verir ki onlardan 12200 ilkin 26700 nəfər isə təkrar əlləli təyinatı aparılanlardır. Müvafiq dövrdə 1900 şəxsə reabilitasiya xidməti göstərilib. 8079 şəxsə isə 35400 reabilitasiya vasitəsi verilib.